Salam əziz və hörmətli dostlar, xoş gördük. Nə var, nə yox, yaxçısınız. Umaram ki, yaxçısınız, hər şey yaxçıdır. Çox gözəl keçir günlərimiz. Bilirsiniz, qədimdən deyiblər ki, ütürər, kərvan keçər. Farslar da, xüsusən pan-İranistlər və pan-farslar. Onlar ki, beyinləri Farsça şustəşuyə məğzi, Türkçə yıxan, beyinləri yıxanmış, İngiliscə brainwash olmuşlar. Bu insanlar təəssüflə istəyək, bu geçən gündə biraz şuluqluq salmışlar ki, güya İran eləyə bilər, həmlə eləyə Azərbaycanı filan. Bunların hamısı bir alçaqca sözlər idi ki, pan-farslar və pan-İranistlər tərəfindən deyilirdi və biz də əvvəldən dedik ki, olmaz, bu ittifaq düşə bilməz, İranda heç cəhətdən güc yoxdur. Yəni İranın nə mali gücü var. Bilirsiniz, İranın tamam büdcəsi aradan gedibdir. Yəni tamam nə mənə pulu var idi, aradan gedibdir. Pulu yoxdur. O qədər yoxdur ki, qariməttlərin pullarını vermək üçün bir şeyi dövlət əmdən bahaladır, millətin cibində olan pulu yığır. Əlbəttə bu Haşimi Rəfsəncarının dövrəsindən bu teori başlandı ki, millətin izafət pulu vardı, biz bunları gərək millətin əlindən alaq. Haşimi Rəfsəncar isə bu teorinin banisi idi, düzəldəni idi. Və o teori indiyəcən davam edir. İranın bu pulu yoxdur ki, gələ xariməttlərinin, niruyu müsəlləhinin hüququn verər. Naçardır ki, neçə işlər görə. Onun üçün bir o cəhətdən. İkinci bu cəhətdən baxın ki, İranın silahların hamısı Məhəmməd Rza Şah zamanı alınıbdır. Orada burada vəsətdə bir şeylər də alıbdır. Ən çox aldığı dövrədə İran-Əraq savaşıdır. Ki, İran həm öz millətinə, həm də Əraqa 8 illik bir savaşı zorla qoydu boyunlarına. Bu məntəqəni bir ağır savaşı apardı. Bilirsiniz, İranın heç təcrübəsi o savaşını nələ gətirmədi. Baxın, ən böyük xiyanətləri farslar o 8 il savaşda eləyiblər. O 8 il savaşda ən böyük xiyanətləri tamam millətlər ki, orada yaşırlar. Məsələn, o Əl-Fəcr dediği ya Bəl-Fəcr dediği əməliyyatların birində bundan belə ki, bilirdilər ki, Əraq bilibdir ki, bunlar əməliyyat eləyəcəklər. Bundan belə 3000 neçə yüz nəfəri apardılar, orada ölümə verdilər. Yəni, İran, Fars deyilən bir millətdə bu əlaqə var ki, insanları öldürələr. Əslən, bir növ danqazlıqdan xoşları gəlir ki, biz aparaq filan kəsləri öldürək, hamı desin ki, bunlar əcibə. Onun üçün də, baxın, bir dənə millətin iftixarı nədir? Şəhidpərvər. Yəni, bir hədəf ələt üçün yox. Yəni, 8 il savaşı, əvvələn Əraq savaş başlamadı, İran başladı. Bunu həmişə yadımızda saxlayaq. O ikilər İran, Əraq əleyhi İran, belə bir şey yox idi. İran savaşı başladı. İran sudura inqilab elirdi, terörist göndərirdi, bomb göndərirdi, orada inqilab elirdi, filan bəhman çoxlu savaşlardan sonra ki, istirdisala şiələri də kuşqururdu Ərəb millətinin üstünə. Buradan idi ki, gördünüz, orada bir dənə 8 illik savaş çıxdı. Nə onlara qazandı, nə bizə qazandı. İranın oradan da təcrübəsi yoxdur. Oradakı olan fərmandehlərin hamısı indi 60 yaşdan yuxarıdır. Yəni, hamısı qocalıblar, qarın salıblar beləsi və bunlardan savaşsız çıxmaz. İkinci, əslən, teori, cəngi və savaş teoriləri yoxdur. Yəni, onların bir savaş teorisi ola. Yoxlarıdır. Fəqət bir tarixdə neçə dəfə demişəm, İslamın birinci günündən bu günə qədər farslar fəqət terror işində müvəffəqdirlər. Həm xəlifələri öldürüblər, şəhadətə yetiriblər, həm də ondan sonra Türklər iş üstə gələndən sonra da, əlbəttə Koditada da çox əlləri var idi bir uzun zaman. Dostlardan da bir Koditaya görə bir sual soruşub, ona da cavab verməyə çalışaram. Ərz edeyim xidmətinizə, İranın pəs sərbaz, o fərmandehləri ki var idi, təcrübədə savaşmışlar Ərağına. Əlbəttə deyim, orada vaxən bir sistem, savaş sistemi yox idi. İranlılar savaş sistemi yox idi, ölüm sistemi var idi. Yəni sistem nə idi? Gəlin çıxaq min üstə. Qocalar və uşaqlar min üstə çıxırdı. Ya qoyunları və ya heyvanları ötürdülər min üstə. Burada, məsələn, buna deyirlər savaş teorisi. Yox, bu teori deyil. Bu rəsmən və düzbədüz insanları öldürməkdir. Həm də öz adamları.
İran, onun üçün İranın bir savaş təcrübəsi yoxdur. Yəni məsələn deyək ki, biz filan silahı filan cür elədik, bəhman cür elədik, filan hərəkəti filan cür. Bu cür bir şeylər yoxdur. Aldatmaq teorisi də bunlar yoxdur. Elə bunlar əmələn girərlər, bilsələr də ki, şikəst yeyəcəklər, gedərlər, özləri istəmədikləri adam orada ölümə verərlər. 8 ildən də sonra 1 metr Əraqdan yer alamayıblar. 1 metr. Hala bugün ki, mən sizinlə danışıram, 1400-cü ildir İran tarixi, bu bölgə ərəb tarixləri ilə. Hala İranın, Əraqın əlində torpağı var. Hala. Və siz bunların teknoloji şeyləri, fikirlərini görün. Urmiyə gölündə buna görə ki, oradan yol çəkələr, bir dana dağı, təbiəti yığıblar, töküblər suyun içinə ki, yol çəkirik. Bu qədər geri qalmış bir məmləkətdir, millətdir, düşüncədir, düşüncə. Baxın, insanlar düşüncədən ibarətdirlər. Bizlə keçinin fərqi nədir? İnsanla atın fərqi nədir? Düşüncə fərzidir. Düşüncə fərzi budur ki, mən məsələn nə cür eləyim? Dünyada bir savaş çıxsın, bir nəfəri öldürüm. Diriltmək məsələsi yoxdur. Cürmü zayi farsça deyirlər. Nə cür bir cürmü çoxalsın, günü-gündən cürmü çoxalsın. İranın, baxın dostlar, İran Azərbaycan ziddi və Türkiyə ziddi heç savaşa girə bilməz. Baxmayın, bu da, baxın, bu savaş da ki, siz görürsünüz, indi Azərbaycan cavab verir. Bu da İranın içinədir, farsça deyilir, millət üçün. Bu günləri gördüyüm bir-iki dənə nümayəndə məclisdə, Azərbaycan nümayəndələri bu günləri məclisdə türkcə hürürdülər Azərbaycanın üstünə. Yəni, Azərbaycana bir fars tərəfindən mesaj verməyə çalışırdılar. Hamı bilir ki, İranın nümayəndələri millət nümayəndəsi deyil. Bunu dünyada bilir, siz də bilirsiniz, mən də bilirəm, rəy verən də bilir ki, bu mənim nümayəndəm deyil. Amma mən qorxum var, filandan, dəlildən ötürü rəy verirəm. Bu da mənim bayrağım, əziz dostlar, bir müddət də almışdım, indi otağımın içindədir, əgər bunu mən eləyə bilsəm, görsədəm, çox böyük, maşallah, Azərbaycan güclükdə bir bayraqdır. Azərbaycanın və bizim sembolumuzdur. Bu haqda da danışacağım yenə də. Baxın, İran eləyə bilməzdi Azərbaycandan savaşa girsin. Niyə? Ərz elədim, silahları ən çox tez zaman aldığı silahlar odur. Çox İran-Əraq savaşında alıbdır. Orada burada bir qaçaq Talibandan bir 100 dana, 50 dana tankla bunlarla ordu olmaz. Ondan sonra da İranın ordusunun sərbazları, bədənəsi sərbazdır. Əsli nirusu sərbazlardır. Sərbazları neyinir? Ya otobusda işlədir, ya xiyabanda işlədir, ya bunların heç təcrübələri yoxdur. Yemaqların verənmir, Putinlərin verənmir, başmaqların verənmir, gecə saxlayıb onlara yemaq verə bilmir, onları yatırda bilmir, padişanlarda dava dərmanların verə bilmir. Bunların hamısını göndərir evə. Hətta zindaniləri belə saxlayanmir, göndərir evə. Çünki İran dövləti bu ordu savaşa bilməz. Bu ordu savaşa bilməz. Ordu ki, sadəcə Gələncədən bilir nədir? Axı, Gələncədən elə bir ki, qədim qılış savaşıdır. Qılış savaşıdır hər şey. Gələncədən sadəcə bir silahın çaxmağın çəkmək deyil savaş. Savaş yüzlər tekniklə, əsli də stratejilərlə düzələr. Azərbaycan və Türkiyə sağ olsun, Türkiyənin biz minnətdarıq, tarixən də minnətdar qalacaq. Əlbəttə, minnəti yoxdur, çünki Türk məmləkəti Türk millətidir. Və bizim məmləkətimiz və bizim millətimizdir. Strateji nə oldu? Ermənistanı görün, bir sürətlə hacünə saldılar və yenə də görəcəksiniz, siyasət də savaşın davamıdır bir ayrı əbzarına. Yəni, savaş ibarətdir. Rəqibi, müxalifi təslimə vadar eləmək. Əllərin qolcasın, siz istədiyinizə boyun əysin. Bu, savaş dediyimiz güc bundan ibarətdir. Yəni, savaş budur da ki, bir iş görək, bu işdə rəqib ya müxalif təslim olsun bizim istədiyimizə. Və biz istədiyimizə ya kamil, ya da heç olmasa onun birazına yetişək. Siyasət nədir? Xarici siyasət. Bu ibarətdir bundan ki, yenə də eləyə bilək.
Bir işlərlə ki, güllə yoxdur orada, top yoxdur, tank yoxdur, bomba yoxdur, təyyarə yoxdur, amma bir iş görək ki, yenə də o istədiyimizə düşmən boyasın, boyun əysin. Bu siyasetin anlamıdır. Eyni halda deyirlər ki, savaş siyasetin idaməsi davamıdır, bir ayrı əbzarına. Siyaset nədir? Danışıqdır, təhrim iqtisadidir, içəridəki milləti bölməkdir içəridən, eşikdə düşmənləri birləşdirməkdir və savaş psikolojisi, yəni cəng rəvani də zəfər qazanmaqdır və İran bunların heç birisini başarır. İran sadəcə istəyir ki, Azərbaycanlıların üstünə hürə. Bunu da baxın, Quzey Azərbaycanın işi yoxdur. Quzey Azərbaycan bir müstəqil dövlətdir. İran da onu rəsmiyyətdə tanır, Sazman Millər də rəsmiyyətdə tanır. İran indi Türkiyə, belə Azərbaycan və Türkiyə bu günləri Zəngəzura ordu apaları alalar, İran orada bir dana fişəng ata bilməz. Bunu siz bilin. Çünki qəvani ilə beynəlmiləldə İran gərək ya bir məmləkətin tərəfdarı olar, ya da İranın toprağına girələr. O zamandan ki, bu ittifaq düşməyibdir, Ermənistanla qərardat bağlaya bilməyəcək. Buna da diqqət buyurun. Çünki Ermənistanın qərardadı, mərzi və nizami qərardadı Rusiya ilədir. Rusiya olan yerdə İran bir hürə bilməz. Bunun üçün, əgər Rusiya gözün yumsa ki, Azərbaycan və Türkiyə Zəngəzuru alsın və bu müzakirədə dedim, siyasətin bir tərəfi düşməni təslim eləməkdir. Düşməndən, əgər Rusiyəni bu vəzə biz yetirək, hər nə ilə, pulla, rişvət ilə, bir vədə ilə, bir yerdə toprağı verməklə, bir yerdə stratejimizdən geçməklə, hər nə ilə eləyə bilək, Rusiyəni özümüzə tərəfdar eləyək və biz Zəngəzura girək, İran orada bir dana güllə ata bilməz. Gətirsin o köhnə maşınları yıxsın mərzə. Ulan bir dana Niru ki, Manorda neçə nəfər adamı özü öldürür. Bu savaşa girsə özü dağlar. Yəni özü güllə atıb, öz adamını öldürübdür. Top atıb, özü öldürübdür. Təyyarası ya helikopteri güllə atıbdır, öz adamlarını öldürübdür. Bu doğru savaşa geçsə nə olar gör? Özü də hamı bilir ki, vaqei topundan hələ çox vaxt oynamazlar Manoru. Bu vəziyyətdə. Bəs onun üçün dostlar, mən əslən narahat dəyildim və nigaran dəyildim. Amma xəbərlər həyəcanlı idi. Və bizim millətimizə çox, bu savaşın nə qədər davamı olsa, bu psixoloji savaşın, bu cəng rəvani, ruh savaşlarının nə qədər davamı olsa bizim nəfimizədir. Tarixdə görünməyən, tarixdə, Güney Azərbaycanının tarixində görünməyən qədər keçən 2 həftə, yarım 3 həftədə məqalə yazılıbdır. İran zidli. Və bunların bir çoxu içəridə yazılıb. Bu bizim üçün bir zəfərdir. Hər gün ki bu oyun davam edir və İran Azərbaycan əleyhinə ordu çəkir, ya şüar verir, ya məhəlləni həlmən mübariz deyir şeydə. Bu bizim nəfimizədir. Güney Azərbaycanlıların nəfi nədir? Çünki biz Azərbaycanlılar və türklər özlərinə gəlirlər. Bilirlər ki, tamam biz bir dənə düşmənimiz var, o da Farsdır. Hər gün ki davam edir, bir neçə nəfər yuxudan ayrılır. Bir neçə nəfər türkçülüğünə inanır. İndi Şərifə xanım Cəfəri bir çox böyük iş görübdür. Bilirsiniz, mənə də çox tohinlər yazdılar. Hər gün əlbəttə yazarlar, bu illərdir yazırlar. Yəni, illərdir tohin, heç olmasa gündə mən 10 dana, 15 dana tohin gələr, PV-də ya orada, burada nə bilim, xüsusi yazarlar, özəl sandıqlarımızda göndərərlər. Amma bu, geçən 2 həftə, 3 həftədə bunlar gündə məsələn 100 dananı geçdi. Yəni, bu qədər çox böyük və bunların bir iddəsi də, mən özüm şəxsən baxırdım, bunların heç birinin adı bəlli deyil. %90'ın adı bəlli deyil, belə deyək. %10'unun adı var. Mən bir neçəsinin əksini təqib elədim, görürüm ki, bu əksilər kimdir? Gördüm ki, bu əksi məsələn bir ayrı adamın əksidir. Məsələn, bu günləri birini baxırdım, adam getdim bunun səfəsində, görürüm, bu əslində kimdir? Söyüş savaşı yaxır. Gördüm ki, bu dayısının əksidir məsələn. Adam deyib ki, qoy, mən bu sözü deyəcəyəm, nəhayətdə məsələn dayımı deyəcəklər, dayım da ölübdür. Bu qədər şərəfsiz adam. Bu qədər şərəfsiz. Dayısı ölüb, dayısının əksini gətirib qoyub öz profilinə, adı da yoxdur və onun əksi ilə sabahları bir desə deyəcək ki,
bu adam ölüb də. Axı bu adam söyüş yaza bilməz ki. Bu qədər şərəfsiz bir insanlar var ki, öz ölülərinə belə rəhmləri yoxdur. Arz edeyim xidmətinizə. Şərifə xanım bir dənə gözəl təhqiq eləyibdi. Ona da bu söyüşlər gedibdi. Bu Azərbaycan, hər kəs ki, diqqət buyurun bunu deyim. Hər kəs ki, keçən bir müddətdə, yəni keçən bir il deyək da, bir ildən biraz çox olur indi ki, Azərbaycan eləyə bilir torpaqlarının alsın. İndi bu günləri 10-10-cu günlər deyək ki, alır gedir torpaqları. O gündən bu günə qədər bir iddə Azərbaycançılar var, millətçilər var, fəallar vardı. Bunları İran dövləti və tamami imkanatı ilə İran cəli dövlət, belə deyək. İranın cəli dövləti hər cəhətdən bunların üstünə basıb qoyubdu. Bir iddəsini zindana salıb tutubdu, Niyə? Bunlar deyiblər ki, biz Azərbaycanın tərəfdarı yox. Azərbaycan tərəfdarı deyirik, biz Azərbaycanıq. Mən Azərbaycanam. Bunlar bunu deyiblər. Bunlar deyiblər ki, Şuşa bizim torpağımızdır, Qarabağ bizim torpağımızdır, Hardurud bizim torpağımızdır, Zəngəzur deyirlər bizim torpağımızdır. İran ermənilərin tərəfdarı olduğu üçün bunlardan bir iddəsini tutub salıb zindana. Bir iddəsinə mühakimə edibdi, zindan veribdi. Bir iddəsinə dünən İsrail gündən bu üzə bəlli olubdu. Həm şallaq veribdi, həm zindan veribdi. İranın çox başardığı iş budur. Və bu bizim nəfimizədir. Baxmayın, bununla belə ki, bizim adamlarımız tutulubdur. Hər nə qədər tutulsa bizim nəfimizədir. Mən bu strateji, hətta Təbrizdə olarkən orada ki, yaşırdım. Orada da məqalə yazdım. Hər nə qədər zindana geçsək bizim nəfimizədir. Mən onda islah tələb idim hələ. İslah tələb ola mən deyirdim ki, islahat o zaman müvəffəq olar ki, nə qədər insan geçsə zindana, belə məmləkətdə iki parçalıq olunar və ailələr yavaş-yavaş birləşərlər, millət bilər ki, bir söz var. İndi də Azərbaycanlılar nə qədər zindana tutulub keçsə, belə ailələr və onların dostları, familləri hamısı soruşacaq, bu adam niyə zindana getdi? Bu adam nə istəyir? Cəlibdir, bizim yaxın kətlilərimiz var. Yəni bizim kəndin yaxınlarında bir kət vardı. Mən onlardan adlarını deməyim hər halda. Bir uzaqlıq da olsa bir familliyimiz var. Cavanlıqda, uşaqlıqda bunlarla məsələn biz çölə getmişik. Çöldə məsələn biz öz famillərimizlə getmişik. Onlar gəliblər çöldə biz olmuşuq, yığışmışıq və məsələn nə bilim, getmişik Urmiya gölünə, nə bilim, dolanmağa hər halda. Orada bunları görmüşük. Ya bəzi bayramlarda, azadda famillər, müştərək famillərdə bir-birimizi görmüşük. Dünən gecə biri yazıbdı, biz İranı sevirik. Tamam, siz İranı sevin. Bir dənə sual, bu İranı niyə sevirsən? Axı, bunun bir dəlil var da, niyə sevirsən? Bir dəlil gətir ki, bu İran mənə ya bizim millətimizə bu xidməti eləyibdir, mən sevirəm. Bu suala fəqət cavab ver. Cavab yoxdur. Cavab verə bilməz axı. Nə mənə deyəcək ki, nə oldu? Məsələn, bizim dilimizi qadağan elədilər, okey, məsələn, okeydir. Heç bir türk bunu deyə bilməz. Heç bir türk bunu deyə bilməz ki, yəni, hər kəs sizə tohin edir, fəqət bunu soruşun. Bizim dilimiz qadağandır. Əgər desə mən türkəm, bəziləri deyir, mən Azəriyəm, Türkəm, Polam, Təbrizəm, Azərdə biləm. Bunların hamısı o sayberi şeylərdir ki, bilirsiniz, daimən bunlar işləyirdilər. Sipah pastaranın minlərcə bu cür adamı dövrə verirdi. Şərifə xanım Cəfəri də bunları deyir. Çox gözəl bir video qoyub Şərifə xanım Cəfəri bu tohinlər haqqında necə təhqiq eləyibdi, görübdü ki, bunların əvvələn hamısının adları yoxdur. Ya şumarədir, ya da əlifbadır yalandan. Heç birisi ad deyir rəsmən. %90'ın əksi yoxdur. Və bunlar haralara gedib postlara baxıbdır. Şərifə xanım bu işi görüb gedib ki, dostların bir postlarına baxıb görüm, harada bunlar komment yazırlar. Komment yazdıqları yerə baxıb görüm ki, məsələn deyirəm, 40 nəfər adamdılar. Bu 40 nəfər gediblər filan kommentin altında 40'ı da məsələn bir söz yazıblar. Eyni sözü təkrar ediblər. Yəni bir ayrı bir şey bilmirlər. Mən bunlara bəzən deyirəm ki, tuti. Çünki bunlar vaqəən bir şeyi örgəşməyiblər. Bunlar elə bir dana bir kəlməni bunların zehninə qoyublar. Kompüter kimi copy-paste elə. Bunlar copy-paste məmurudurlar. Onu oradan copy edir, qoyur bura. Bir ayrı taza bir sözdə yazanmırlar. Adamın fikri olsa Azərbaycan zidlidir,
belə düşünür də, tamam. Bu adamın görə fikri olar. Bu fikrini ortaya qoyar ki, tamam, mənim bu dəlillərim var. Şərifə xanım deyir ki, bunların bu qrupu düzəltməkdə ki, hamıya da bunlar bu 40 nəfər, bu 50 nəfər, bu hər neçə nəfərdilər. Bunlar gedirlər, məsələn, İnsafəli Hidayət bir şey yazıb, o kommenti onun altında gedirlər, dəstəcəmi komment qoyurlar. Bu zehni yaradarlar ki, biz Təbrizli, Azərbaycanlı, Ərdəbilli, orada, burada türküq və biz İnsafəli Hidayətin yazdığı ilə müxalifiq. Gedirlər Şərifə xanım Cəfəriyə yazırlar, gedirlər Obalıya yazırlar, gedirlər ona yazırlar, Həsənə, Hüseynə, Kazıma, Qasıma, hamısına yazırlar ki, bunu gör. Eyni halda bunların bir ayrı hədəfi var. Bunlar Azərbaycanda iki dəstəlikdən əlavə istəyirlər deyərlər ki, bu ruhu yaradarlar ki, baxın, onlar ki, İrançılar, biz varıq, biz də varıq. Bir də bunlar gedirlər hara? Quzey Azərbaycana. Yəni, Azərbaycan Cumhuriyyətinin vətəndaşları yazdığı sözlərin ya videoların altında Güney Azərbaycan adı ilə tohin edirlər. Ya fars dilində, ya türk dilində yazmaqla tohin edirlər ki, istəyirlər Azərbaycan Şimaliyə, yəni Cumhuriyyət, Azərbaycan Cumhuriyyətinin millətinə və dövlətinə və ordusuna deyərlər ki, biz Güney Azərbaycanlılar sizlə müxalifiq. Hədəf budur. Biz sizlə müxalif, biz İrancıyıq. O halda ki, biz bilirik, Azərbaycancılar olardılar ki, deyir, haray mən türkəm. Deyir ki, sən çağırsan gələrəm mən, sən yaşa Azərbaycan. Bunlardılar ki, deyirlər, İran, Azərbaycan is not, South Azərbaycan is not İran. Onlardılar ki, deyirlər ki, hökuməti milli istəyirik. Onlardılar ki, ana dili istəyirlər, qanun istəyirlər, dövlət istəyirlər, dövlətçilik istəyirlər, istiqlal istəyirlər. Bunların da içində biz bilirik ki, milyonlar türk hələ var ki, bunların beyni Fars təbliğatında və İran dövləti təbliğatında yıxanıb, bunlar farslaşıblar, bunlar ziddi türk olublar, ziddi Azərbaycan olublar, öz mənafi millilərin bilmirlər. Bunlar o nökərə bənzirlər ki, ağıya işlər. Ağanın cibi dolar, ağanın cibindən bir şey çıxanda bunların canı çıxar. Çünki bunlar işləyiblər, onu qazanıblar, onun cibinə yığıblar. Bəlkə ümidləri var, ondan bir parça da buna verəcəklər. O halda ki, ağa bunlara hissat verməyəcək. Və bu ciddi bir məsələdir. Baxın dostlar, bu Döşgür Seyyid Cəvad Miriyə Minə qadında bir ustad danışqah vardı Tehranda. Əsli Ərdəbillidir. Bu, əgər istibar məsələn, Sueddə fikir edirəm. 8 yaşından, 9 yaşından Sueddə bulunubdur. Orada dərs oxuyubdur, orada döşkürasını alıbdır. Müxtəlif məmləkətlərdə dərs deyibdir. İndi də 5-10 ildir İranda dərs deyir. Cəli İranda. Bu cəli kəlməsi çox mühümdür dostlar. Baxın, onlar Azərbaycana deyirlər cəli bir məmləkət. Belə bir şey yoxdur. Azərbaycan hətta əgər deyək ki, baxın, belə deyək, ərəblər bu məntəqəni, bölgəni, hamını işğal ediblər. Əgər bir dövlət var imiş ki, yox imiş, o dövlət aradan gedibdir. Ondan sonra ərəblər bura sahib çıxıblar. Bu torpaqlara sahib çıxıblar. Heç birisinin dövləti olmayıbdır. Və dövlət ərəblərin mərkəzindən gəlirmiş, burada hökumət edilmiş və o dövlətin adına hökumət edilmiş. Onun üçün o məqtədə nə Azərbaycanın dövləti var, nə o birisi millətlərin dövləti var. Heç millətin dövləti yoxdur. Dövlətləri də varsa, o ərəb dövlətinin xilafət deyirik da, o xilafət dövlətinin müstəmirəsidir. Yəni orada o qanun getir ki, o ərəb dövləti istəyir. Hüquq-i milli dediyimiz bir şey, o məqtədə ərəb dövlətinin iradəsidir. Bəs orada bir dövlət yoxdur. Ondan sonra türklər gəliblər, dostlar. Türk dövləti də Qəznəvilər gəliblər, Qəznəvilərdən sonra Səlcuqlar gəliblər, Səlcuqlardan sonra Ağqoyunlular, Gəlləqoyunlular, Osmanlılar, bunlar bu bölgədə çıxıblar. Sonra da Səfəvilər çıxıblar. Səfəvilər Ərdəbildən çıxıblar, Azərbaycan hökumət mərkəzi olubdur. Pəs burada İran yoxdur. İndi Səlcuqlar dövrəsində də İran adında bir məmləkət yoxdur. Qəznəvilər dövrəsində, ərəblər dövrəsində ki, yox idi. İndi Qəznəvilər gəldi. Deyək ki, Moğollar gəldilər. O məqtədə Moğollar gəlir. Yəni bu diqqət edin ki, Səlcuqların ortalarında Moğollar gəlir. Teymurlar da Moğoldan sonra gəlir. Bunlarda Moğollar yox, bəli Teymurlar türkdülər, əgər iştibah eləməsəm, bəlkə də iştibah edirəm.
Bəzilər deyirlər ki, Moğollar da türkdülər, ya bəzilər deyirlər ki, Moğollar da türkləşiblər. Mən bunları bilmirəm. Bunlar mənim təxəssüsüm, alanım deyil. Və fikir də eləmirəm bunlara. Çünki mən bu günləri özümün türklüğüma zoom edirəm. Mən türkəm və türk millətinə aidəm və dünyada əgər hansı türk millət varsa, mən onun bir parçasıyam, onlar da mənim bir parçamdır. Bu bizim düşüncə tərzimiz olmalıdır. Bu içində məsələn filan torpaqda da türk vardı, tamam. Ora bizdən himayət edirsə, özlərini türk bilirsə, biz də onların himayət eləyəcəyik, yanlarında duracaq, özümüz onların bir parçası biləcəyik. Amma bu buradan davam edir. İndi dostlar, Səlcuqlar gəldilər, yenə də İran yoxdur. Qəznəvilər gəlmişdilər, İran yox idi. Çünki bunlar Qəznəvilər bura hakim. Bir də tarixdə bir dənə əsli var dostlar. Tamam dünyada bu düzdür. Dünyanın hər yerində bu düzdür. İngilistanda da var, Almanda da var, Fransada da var, Rumda da var, Yunanda da var, İtaliyada da var. Hər yerdə desəz, Portugalda var, İspaniyada var. Hər yerdə bu düzdür. Qədim məmləkət torpaq adı ilə dövlət qurulmazdı. Bir silsilə gələrdi, bu torpaqları alardı. Məsələn, deyək ki, ərəblər gəldilər, aldılar. Bunlar o Ərəb ailəsinin adı ilə gedərdi. Bunun üçün burada bir ideoloji var idi, xilafət adı ilə gedirdi. Amma bilirsiniz ki, orada da deyirlər ki, 4 dənə xəlifədən sonra deyirlər Öməviyyə, Əbbasiyyə, Osmaniyyə. Xilafət bu 3 ailədə gəlibdi, sonu da ailədə qutardı. Yəni, Osmanlığın sonunda xilafət fikri qutardı, bölündü. Xilafətin torpaqları 100 yerə bölündü, 100 yer deməyək, amma heç olmasa 40 yerə bölündü, hər neçə yerə. Bu tədad, ədəd mühüm deyil. Və burada getdi. İndi ondan sonra Qəznəvilər gəliblər. Məhmud Qəznəvi başlıqda olan bir millət gəlibdi. Torpaqları alıblar. Bu torpaq sahibi kim olubdu? O millət Qəznəvilər olmayıb hamısı. Məhmud Qəznəvi ki, o millətin başındadır, onun torpağı hesab olubdu. Çünki onun fərmandehliyində, komandanlığında bu torpaqlar alınıbdır. Ona görə də o silsiləni onun adı ilə deyirlər. Deyirlər ki, Qəznəvilər. Ondan sonra, məsələn, deyək ki, qabağa da geçsək. Hətta məsələn, Həxamənişi adında dövlət yoxdur, deyək, amma varsa. Yenə də orada bir Həxa adında, ya Həxamənişi adı, ya hər nə adı varmış, onun başlığında gəldiyi üçün onun adını daşıyıb o dövlət. Necə ki, görürsünüz ki, Sasanilərdə də bu cürdür. Ərəblərdə də ərz elədim, Həzrəti Məhəmmədin adı ilə olur. Amma çünki burada bir ideoloji var, Həzrəti Məhəmmədin adı gəlmir. Xilafətin adı gəlir. Sonraki ailələrə geçir, ailələrdə qalır. Olur Üməviyyə, Əbbasiyyə, sonra Qəznəvilər gəlirlər. Qəznəvi adı alır bu torpaqlar. Bu torpaqlar heç torpağın adı yoxdur. Tarixdə ad geçməz ki, məsələn. Tamam, burada coğrafiya var. Azərbaycan torpağın yığıb bellərinə aparmayıblar. Amma daha burada Azərbaycanlıların hökuməti rəsmiyyətdə deyil. Deyək ki, burada ərəblər var. Ərəblərin hökuməti, bəluçların hökuməti, ermənilər, heç kəsin hökuməti burada da rəsmiyyətdə deyil. Burada o dövlət ki vardı rəsmən, o dövlətin adı Qəznəvidir, Səlcuqdur. İndi Səlcuqdan sonra görürük ki, Ağqoyunlular vardı, bir torpaqlarda, məhdud bir torpaqlarda bəlli, yəni sınırları var. Osmanlılarla savaşır məsələn. Qaraqoyunlular var, onlar savaşırlar. Yenə də Osmanlılarla, o birislərlə ki, torpaq qazanır, burada hökumət qururlar. Bunların ailələrin arasında güc savaşı var. Bu güc savaşında görürsünüz ki, biri məğlub olur. Məğlub olanda onun torpağı da Ağqoyunluların əlindən çıxdı, getdi Osmanlıların əlinə. Qaraqoyunluların əlinə getdi, Osmanlıların əlinə. İndi burada görürsünüz, vəsətdə bir dənə bir ailə çıxır, adına deyirlər Səfəvi ailəsi. Bu Səfəvilər türkdülər. Ərdəbillidirlər. Yəni Azərbaycanlıdır. Ərdəbil Azərbaycanın göbəyidir. O taya da baxın, bu taya da baxın siz. Deyin ki, Azərbaycan torpaqlarına baxın, görəcəksiniz, ortada bir yer var, adı Ərdəbildir. Bunlar buradan çıxıblar, gəliblər, Təbrizi paytaxt elan ediblər. Ərdəbil mənəvi paytaxt idi, Təbriz paytaxt rəsmi olubdur. İndi burada birinci torpaqları ki, alıblar Azərbaycan torpaqlarıdır. Ondan sonra bu günləri farslar yaşayan, bəluçlar yaşayan, ərəblər yaşayan, deyək ki, məsələn, gediblər Ərzurum tərəfinə, ya gediblər, məsələn,
bugünkü Ermənistanı, ondan sonra getdi Gürcüstanı alıblar, gediblər məsələn Türkmənistanı, Türkmən səhranı, Türkmənistanı, Cənubi, Quzey. Bunları zətlər alıblar, qatıblar, Əfqanistandan alıblar, Pakistandan, indiki Pakistan, indiki Əfqanistandan danışırıq. Bunlar indiki torpaqlardır siz belə. Bunlar bir zaman heç birisi Əfqanistan deyil. İran da İran deyil. Yəni İran adında bir torpaq istəyirəm bunu deyəm ki, yox idi. İran adında torpaq olmadığı üçün biz burada deyən məruq. Qacarlar haranı gəliblər alıblar. İndi məsələn deyək ki, Səfəvilərdən sonra deyirlər Zəndiyə. Zəndiyə adında bir hakimiyyət yoxdur orada silsilədə. Çünki bunlar özlərinə şahlıq çıxmayıblar ki, adına deyirlər Zəndiyə. Amma farslar bunu yaratmalıdırlar. Çünki sizlər deyirlər ki, Zənd, Kərimxan Zənd farsdır. Kərimxan Zənd lordu, fars deyil və hökumət də qurmayıbdır. Heç vaxt tac qoymayıb başına. Heç vaxt deməyib mən dövlət mənim dövlətimdir. Deyib ki, mən vəkil-i rüayayam. Özü öz üstünə ad qoyduğu budur. Deyib mən vəkil-i rüayayam. Rəiyyətin vəkiliyəm ki, bir dana türk ləyaqətli bir Səfəvi ailəsindən o qədər bu türklər yerləri calib imiş, gözəl imiş, məmləkətdə sülh var imiş, aramış var imiş, tövsəə var imiş, rifah var imiş ki, lorlar belə hökuməti ələ keçirəndə ki, hər yerdə deyil, deyək, Səfəvinin torpağının hamısı Zəndiyə almır əlinə, bir tikəsi alır əlinə, qalan tikələr, o birisi fərmandehlərinin əlində də hər kəsin öz yerində gücü çatıb torpaqları saxlaya bilibdir, ordusu vardı, Zəndiyəni şikəst veribdir, orada qalıbdır. Torpağın üstündə qalıbdır, adı qoyub ora, öz adını qoyubdur, onun davamı vardır. Burada İran adında yenə də bu məqtədə torpaq yoxdur. Və Kərimxan Zənd bir ömür boyu özün vəkili rüaya bilibdir və deyibdir ki, ey kaş bir gün ola ki, bir dana Səfəvi ailəsindən bir erkək oğlan tapıla, mən bu hökuməti, əmanəti təqdim eləyəm o türk ailəsinə, Səfəvi ailəsinə. Bu bunun amalı, arzusu buydu, stratejisi buydu. Strateji ki, Kərimxanın vardı, buydu. Bundan əlavə stratejisi yox idi. Ondan sonra gəlin o birisi ta gəlin Qacaracan. Qacarda da yenə də əslən İran adından bir məmləkət yoxdur. Bura məsələn deyək ki, 10 parça, 20 parçadır. Hər kəsən öz olduğu torpaqda, hər xan öz olduğu torpaqda. İndi yenə bu xan məsələsində biraz açım dostlar. Baxın, Avropada hər şəhrin ya hər məntəqənin özünün sahibi var. Bir nəfər pullu adamdır, güclü adamdır, buranı alıbdır, sonra da savaşıbdır, kiçik adamları təslim edibdir, bura olub onun torpağı. Bunlar daimən bir-birləri ilə savaşırlar, ya sülhüdə olurlar. Bizim də, dəqiqən bu sistem bizim də var idi. Biz də bu məntəqədə xanlar var idilər, bu xanlar. Neçə dənə kəndi var idi, bu kəndin adamlarının hamısı, hətta hampa da olsaydılar, hətta kiçik özlərinin yeri də olsaydılar. Tüm bu yerin əksəriyyəti bu adamın idi və onların hamısı bu xana təslim olmuşlar. O xanın adamı hesab olardılar. O xan o kəndi satanda deməzdi ki, mən bu kəndi satıram, burada məsələn filan adamın yeri mənim kəndim hesab olmur. Belə bir şey yox idi. Burada mı düşür mənim üzümə? Ərz edeyim xidmətinizə ki, belə bir şey yox idi. Xan o kəndin sahibi idi, hamısının sahibi idi. Bir yol. Və heç kəs orada iddia eləyə bilməzdi. Bunlar indi bu xan olan mərkəz, o birisi xanlarla ya dost olardılar, müttəhid olardılar, ya savaşardılar. Avropada da bu cür idi. Onun üçün də Avropada kiçik-kiçik məmləkətlər var. Ancaq onlara farslar tərcümə edirlər, şahzadə nişin ya nə mənə nişin, belə bir şey deyirlər. Bizlərdə də ona ya lordudur, ya hər nədir orada onlar otururlar. Bizdə də bunlara xan deyirlər. İndi hər xan öz vilayətində bir dövlətdir, bir güc, silahlı quflar. İndi bir dana böyük xan tapılarsa, bunları sındırar, gələr. Bunlar da ya təslim olarlar, ya savaşarlar, ya ölərlər, ya da təslim olarlar, onunla müttəhid olarlar, bu cürsə gedər. İndi Qacar dövləti bu cür bir vəziyyətdə ki, hər kəsin özündə bir istiqlalı vardı, dövləti vardı, silahı var, ordusu var, savaşır. Ağa Məhəmməd Xan Qacar savaşır və ala-ala gəlir və bugünkü gördüyümüz məmləkətdən biraz böyük bir məmləkəti ki, o Gürcüstan, Ermənistan, Azərbaycan, Türkmənistan, bugünkü Əfqanistanın bir çox yeri, Pakistanın bir çox yeri
Bunların hamısını keçirdir öz əlinə və bir dövlət qurur. Bu dövlət yenə də qabaqçılara tayca adla gedirdi. Bu səfər də adla gedir. Hansı adla gedir? Qacar adı ilə. Çünki Ağa Məhəmməd xan Qacar obasındandır, Qacar tayfasından elinə. Türküdür, türklərin Qacarlarıdır. Bunu elə o birisilər də Zəndiyə tərəf ki, Zəndi istillər gəlsinlər desinlər, Zəndi tayfasındandır. O birisi məsələn Nadir Əfşar qovmunun, türklərin bir hissəsindən adı Əfşar qovmudur. Onların başlığındadır Nadir. Qacarların da başında Ağa Məhəmməd xandır. Ağa Məhəmməd xan bu torpaqları savaşır, alır. Burada İran yoxdur. Siz görməzsiniz ki, tarixdə yazılar ki, Ağa Məhəmməd xan Qacar filan gün İranlılarla savaşa girdi və İranlıları ya təslim elədi, ya öldürdü, ya qətliam elədi. Siz belə bir şey görməzsiniz. Belə bir şey tarixdə yoxdur ki, görəsiniz. Bunun üçün İran adında bir məmləkət yəni yoxdur. Topraq yoxdur. Bunu deyirəm ki, əslən bir dənə topraq ola ki, oranın adı İran ola yoxdur. İndi mən bunu dəfələrcə demişəm ki, Şahnaməyə. Firdovsinin Şahnaməsi yalandır. Taza yazılmış bir kitabdır. Qədim yazılmayıbdır. Dedim, niyə dəlili? Birinci elə Günas TV-də mən bunu 3-4 il, nə bilim, o zaman ki, türkcə danışırdım 2012-13-14-də. O zamanlardaymışam. Baxın, buna görə ki, bu kitabı bu adam yazandan sonra aclıqdan ölübdür. Yəni deyirlər ki, bu adam kitab yazır. Əgər bunu, əvvələn türk şahı niyə buna deyir ki, get farsça yaz? Bu bir məsələ. Və o türk şahı ki, farsı bilmir. Farsı bilməyən bir adam niyə desin ki, farsı yaz? Əgər sifariş verir, pul verər. Niyə pul vermir? Niyə yazır, gətirir, deyirlər ki, bunu verib Məhmud Qəznəviyə. Məhmud Qəznəvili Məhmuda bunu veribdir. Qəznəvili Məhmud da bunu alıbdır, deyib ki, bu İrana dəyməz. Çünki əsən fars bilmir ki, bilər. Əsən bu adam ömrün hamısını savaşda geçirilibdir. Bu adam məsələn gəlib dil öyrəşəcəkdir, gələcəkdir, şeir oxuyacaqdır, bu cür şeylərə pul verməz. İkinci, əgər pul verər, istər ki, öz sərbazları güclərinə, nəinki farslara ruhiyyə verər, deyək ki, bir dana həmasi şeir yaz gətir, burada çay cinə mənim sərbazlarım bilməsinlər nə deyir, farslar bilsinlər nə deyir. Bunun anlamı budur ki, farsların ordusu gərək olaydı. Bir şey yoxdur. Bu kitab taza yazılıbdır Fars ordusu qurulandan sonra. Fars ordusu hava qurulub Rıza Şah dövründə. Biraz qabaq, biraz sonra bu kitab yazılmağa başlayıbdır. İndi bunun nağıllarının hamısı yalandır. Çünki bu adam, əgər pulu yoxdur, acından ölür və əgər bir əkinçilik, mən də dədəm əkinçi olub, dədəmin dədələri əkinçi olub, nənəmin dədələri əkinçi olub, mənim nənəmin dədəsi xan olubdu, ərbab olubdu, 6-7 kəndi var idi. Amma baxaq görək ki, o dövrdə bunlar eləyə bilərdilər, məsələn, belə bir şey yazalar. Yox, eləyə bilməzlər. Çünki bu adam gərək bunu bir şey üstündə yazıydı. Pulu yoxdur ala, nə ilə bir belə inəyi alacaqdı? Ağa, bizim məsələn, bizim özümüzü deyim, biz məsələn kətdə, bizim məsələn, nənəmin dədəsi bir dana inək vermişdi, o doğdu bizim oldu, bir tikə südümüz. Və Güney Azərbaycanda, mən o birisi yerləri dünyanı bilmirəm, Güney Azərbaycanda evdəki malla evladın qiyməti təqribən bir gələr. Təqribən bir gələr. Evdəki mal öləndə də o ev sahibi ağlar. Uşaq ölsə də ağlar. Bəlkə uşağa biraz çox yanar demirəm, amma məsələn bizim özümüzün eşyəyimiz öldü və mən fikir edirəm, mənim dedəm bir il yas tutdu. Mənim də o qədər dərindir, mən uşaq idim. O qədər bu hadisə, bu dram bizim evdə, ailədə o qədər dərin idi ki, mənim zehnimin içinə geçdi. Mən onu qardaş bilərdim özümə. Qardaş kimi deyirəm bizə. Çünki kasıb adamın nəyi var, onu sevər. İndi bu adam ki, qızı acından ölübdür, ya özü acından ölübdür, bu Şahnamənin nə cür yazacaqdır? Yəni, bir dana gərək, deyək, eşək, ya öküz, ya inək, ya qoyun, biləxərə gərək bu alıydı bunu, başını kəsəydi, bunun dərisini verəydi, düzətdirəydilər, hazırladıydılar, bu dərinin üstündə yazı yazıydı. Fikir eləyin ki, cənabınızın, bilmirəm, eviz var, yoxuzdur, dərəmədiz nə qədərdir, bu günləri idarədə işləyirsiniz, kətdə də dəyirsiniz, əkinci də dəyirsiniz. İndi deyin ki, məsələn, istəyirsiniz ki, bir 3000 dana qoyun alasınız. Ya 3000 dana inək alasınız, bunları verəsiniz, öldürələr. Bunların 30 ildə hətta. Görün, pulunuz çatar, 30 ildə siz, məsələn, birdən
3000 dana inək alasınız, indi elə. İnəyə deyin ki, qiyməti neçədir da, inəyin ki, hesablayın. Deyin ki, inəyin biri 10 milyon, 15 milyon, 5 milyon, 3 milyon, hər neçədir. Bunu zərb eləyin 3000 danaya, deyin ki, bu 3 milyon, məsələn, biri bilmirəm, dedim, mən bilmirəm neçədir, deyək ki, 10 milyon. Qətən 10 milyondan baxırlar. İnək mənim belə nəzərimə gəlir, çünki qiymətlərə baxanda deyirəm ki, 10 milyon olar. Amma deyək 10 milyon. Olsun, 10 milyon deyil, 5 milyon, hər neçə. 10 milyon 3 milyona 3 milyard pul elər. Sizin 3 milyardı qazanmağa çətdə olsaz nəyiz olar? Neçə ildə qazana bilərsiniz? Bəs bunların hamısı yalandılar. Bunları Şahnaməni istəyirəm deyim. Amma Şahnaməyə baxanda çox İran yoxdur. Çünki İran görürsünüz ki, bir tərəfdə gəlir türklərlə savaşır, Turanla. Və demir ki, mərzi haradır, savaşmasın deyir. Bir tərəfdə Əlborcuda savaşır. Bir tərəfdə Təbəristanda savaşır. Bir tərəfdə ərəblərlə savaşır. Bir tərəfdə lorlarla savaşır. Bir tərəfdə bəluçlarla savaşır. Hər yerdə bu adam savaşır. Bu hardadır? Bəllidir ki, bu bir dana millətdir. Bura giribdir. Bir ayrı yerdə şikəst yiyibdir. Bura mühacirət edibdir. Burada gedir. Hara gedir? Orada qabağına. Gəlir türklərin torpağına girsin. Türklər dururlar qabağında savaşırlar. Şikəst yiyir gedir. Məsələn, Cilan Mazəndarana tərəf şikəst yiyir gedir. Türkmən Səhraya tərəf şikəst yiyir gedir. Xorasana tərəf şikəst yiyir gedir. Bəluçistana tərəf şikəst yiyir gedir. Deyək, Ərəbistana tərəf şikəst yiyir gedir. Kürdistana tərəf şikəst. Hər yerə, bugünkü coğrafiyaya baxanda şikəst yiyir. Bu anlamda deyil ki, İsfahan, Yəz, Kirman onların torpaqlarıdır. Çünki onlar da bir rifah axtardıqları üçün savaşırlar. İstəyirlər deyərlər ki, biz bir torpaq verin, biz orada qoyunlarımızı oturaq, keçilərimizi oturaq, ac qalıb ölməyək. Amma bunlar ən sonunda sığışıblar hara? O dedim, Seyyid Cəvad Miriyə Minəqin dərslərinə qulaq asın lütfən. Bir dana bir kanal var orada, özü qoyub əslində. Həm Instagramında var, həm Telegramında var. Onun İran Qozeşdə və Ayəndə, İran dər Qozeşdə, İran dər Ayəndə belə bir bərnamələr vardı. Onların üçüncüsünə ya dördüncüsünə bu teoriyini danışır ki, bunlar kəbirdə oturublar və kəbirdən dünyaya baxırlar. Və dünyanı kəbir kimi görürlər. Və nə mənə var mənim olsun. İndi bunlar nə cür olub gediblər kəbirə? İstəyirəm bunu deyəm. Çünki bunlar hər yerdə şikəst yiyiblər. Sonra da Türk dövləti ya bir dövlət deyib ki, bunlar qalsınlar kəbirdə. Bizim ora gözümüz yoxdur. Çünki əkinəcək yeri yoxdur, suyu yoxdur, qoyun saxlamaq yeri yoxdur, filan yoxdur. Bunların nə mənə olacaqdır? Bunlar heç orada burada bir yağış yağacaqdır, oralardan istifadə edəcəklər. Bir də baxın, görürsünüz ki, orada qənat deyə bir şey var. Siz bunu ayrı millətlərdə görməsiniz, su yoxdur, qənat var. İşmaq üçündür, əhmaq üçün deyil bu. Diri qalmaq üçündür, ondan sonra heç üçün deyil. Yəni oradan gətirirlər, deyərlər, biz bağa əkirik, bağdan bir şey çıxadaq, belə bir şey yoxdur. Yenə də belə olacaqdır, gələcəkdə. Baxmayın ki, Haşimi Rəfsinjani dövrəsindən suları yığırlar, Əl-Əhvazın suyun, Bəxtiyarinin suyun, Lorların suyun yığırlar, aparırlar, Türklərin suyun Zəncandan zaddan yığırlar, aparırlar hamısını oranı abad eləyərlər, püst əkirlər filan. Bunların hamısı sabahları təqdi tuqqa dəyəndən sonra o məntəqədə yenə də kəbir olacaq. Çünki heç millət suyun verməyəcək onlara. Və suyun qiyməti nəfdən baha olacaq satmağa. Çünki nəfsiz insanlar yetinə bilər. Ayrı bir enerji ilə, məsələn, yeni enerji ilə, hətta maşını, filanı, yerlə, günlə, soyuqla, isti ilə hərəkətə gətirmək olar. Amma su istəsən, onun yerinə sən heç iş görəməzsən. Yəni, sən suyun yerinə nə mənə istifadə edə bilərsən? Heç sən. Bunun üçün diqqət buyurun, gələcəkdə farsların ən böyük savaşı su savaşı olacaq yenə. Yenə də kəbirdə qalacaqlar. Bunları kəbirə biz məhkum eləmişik və bunun təqsiri də olsa bizimdir, xeyri də olsa bizimdir. Bizim dədələrimiz bunları savaşıblar, yığıblar o mərkəzə. Buradan çıxmayacaqsınız, buradan eşiyə ayağınızı qoya bilməzsiniz. Sonra hətta Səfəvilər İsfahana paytaxtı da aparanda bu dəlilə aparıblar ki, əgər Osmanlılar gəldilər dalımızdan, bu şeyə girməzlər, kəbirə girməzlər. Çünki sərbazlar burada tələf olar susuzluqdan. Əsli strateji buydu. Yəni, Səfəvinin stratejisi buydu ki, buradan çəkildi getdi Qəzvinə, Qəzvindən də çəkildi getdi ora. Buna fəqət səbəbi buydu ki, Osmanlılar məni təqib edirlər.
Mən şikəst yeyirəm. Gedim bir torpaqlığa girim ki, ora gəlməsinlər. Çünki oranın hər tərəfi çöllükdür, suluqdur, quraqlıqdır, burada şey yoxdur. O Səfəvinin strateji siyasisidir. Sonra da ki, əslən əllərin savaşdan çəkəndən sonra bilirsiniz, daha savaşmadı Səfəviyyə Osmanlılarla. Osmanlı da bunu öz içində bir hökumət, bir balaca bir yer olaraq qəbul edir. Bunun dövrəsinin hamısı, yəni diqqət buyurun, Osmanlı tamam bu torpaqları, bunun ətrafında olan torpaqlar hamısı şeyin əlində idi, Osmanlının əlində idi. Sular, dəryalar və torpaqlar. Ortada bir kiçik yer var idi ki, o da Səfəvi idi. Səfəvidən sonra Qacarlar gəlibdi. Qacarlarda da yenə İran adında bir şey yoxdur. Və İran-ı Cəli ha vaxt düzəlib dostlar? Rıza Şah dövründə. Rıza Şah dövründə pan-İranistlərin işləri ki, Avropadan dərs oxumuşlar, qeyd nəticə verdi və bunlar eləyə bildilər, gələlər və mütəəssifanə ya xoşbəxtanə. Bunu iki cür baxmaq olar. Bir fars olsan, baxarsan, çox xoşbəxtanə bunlar eləyə bildilər, gələlər, şeirlərin, ədəbiyyatların dərbara keçirdilər. Buradan da eləyə bildilər, hökumət qururlar. Eləyə bildilər, İngilistana minik verələr və İngilistan bunlardan istifadə eləyə, məntəqəni kontrol eləmək üçün. Mənafe verdi bunlara və bunlar gəldilər, farslar gəldilər, İngilistanın burada mənafeyini qorudular. Bilirsiniz ki, bunlara şah zamanında adına deyirlər jandarm məntəqədə. Özlərinə deyirlər jandarm. Jandarmeri kimdir ağa? Jandarmeri bir dana dövlətin nümayəndəsidir, bir kətdə, bir bölgədə. Orada savaş eləsələr, gedərlər o adama müraciət elərlər. Jandarmeri dövlət deyil, dövlətin məmurudur. İran əgər jandarmeridir, kimin jandarmerisidir? Bu suala cavab. İran məntəqədə jandarmerinin işini görür. Jandarmıdır. Kimin jandarmıdır? İngilistanın, Amerikanın. Yox, sonra da Amerikanın jandarmıdır. İran belə bir dövlətdir. 1313-də ya 1309-da qurulubdur. Və ondan sonra burada rəsmi ruznamələrdə yazıblar ki, bundan bu üzə Keyhan İttilaat da yazıbdı. O zaman Keyhan İttilaat var idi. Yazıblar ki, bundan bu üzə bu məmləkətlərin adı İrandır. Bəs Cəli bu cür olar, Cəli olar. Azərbaycan Cəli deyil. Azərbaycan bilir ki, torpaq adıdır. Torpaq adı qalıbdır. İran adında torpaq adı yoxdur tarixdə. Yəni siz deyə bilməzsiniz ki, 1 metr mürəbbənin adı İran. Rıza Şahdan bu üzə bir dana coğrafiya var. Oranın da birazını əldən veriblər. Rıza Şah özü əldən veribdi, oğlu Məhəmməd Rıza əldən veribdi. Məsələn, Bəhreyni əldən veribdi. İranın bir parçası olsaydı, taza İran. Cəli İranın bir parçası Bəhreyni əldən veribdi, nə bilim filan yeri əldən verib, Bəhmən yeri əldən veribdi və gəlib yetişibdi bu tikiyə ki, bu günlər var. Bu Cumhur İslami də bunun birazını əldən veribdi. Qalıb indi olanı budur. 1 metr də əldən versə 1 metrdir. 1 metr də əldən versə 1 metrdir. Və bu yəni saxlaya bilmir. Eyni halda ki, dostlar, bunu da mən gördüm yenə də. Baxın, Qacarlar çox siyasətli, çox güclü bir dövlət idilər. Çox ağıllı. Bunun tərsinə ki, dünyada çalışırlar, İranlar, farslar çalışırlar, bizim zehnimizə keçsə, Əyyaşıdırlar, filanlar, Bəhmanda, belə bir şey yoxdur, dostlar. Fətəli Şah ömrünün əvvəlindən sonunacan savaşırdı. O zaman ki, Şahzadə idi, yəni Ağa Məhəmməd xanın vəliəhdi idi. O zaman əksəri savaşların komandası ya fərmandehi, savaşçısı, baş subay, subaşısı da, türkçə subaşı deyirlər. Subaşı yəni vəziri cəngi deyək. Fətəli Şah idi. Fətəli Şah tamam cəbhələrdə savaşırdı. Fətəli Şah dövründə, Qacar dövründə nəft yox idi. Qaz yox idi. Maliyyat çox aşağı idi. Mən nənəmgillərdən soruşdum, xanlarda. Bizim bir dostumuz vardı. Bilirsiniz, o Pesyan var. Birinci Xələban ki, ölübdü, şəhid olubdu. O Pesyanın qardaşı ya əmoğlusu bizimlə Torontoda bir şəhərdə yox. Çox da yaxşı dostluq. Adı elə Pesyandır. Əla Pesyan və çox şərif bir ailədən, Pesyan ailəsindən və Məhəmməd Təqi, fikirəm adı Məhəmməd Təqi Pesyandır, əgər iştibah eləməsəm, hər halda. Adında bəlkə iştibah elərim. Və bu Pesyanlar xandırlar. Xan evladıdır.
öz pulu ilə gedib dərs oxuyubdu. Və öz pulu ilə xələbanlığı öyrəşibdi. İran dövləti ya Qacar dövləti ilə yox. Və sonra da gəlibdi burada birinci uçaq təyyaranı o sürübdü və öyrədibdi. Mən o söz ki deyəcəkdim yadımdan çıxdı təəssüflə. Amma önəm daşımır. Söz budur ki, bizim bu bölgədə İran adında bir şey yox idi və hər kəsin öz bölgəsinin sahibi idi. Maliyyəti deyirdim, üzr istəyirəm. Mən soruşdum dostlarımla və belə nənəmlə ki, çünki mənim nənəmin böyük dədəsi, yəni babası. Mən uşaqlarımın dədəsi deyək, mənim də babam var, beləsi deyək da. Mənim bir nənəmin dədəsi var, Allah rəhmət eləsin, Kəlbabəkran Şükri. Bu, xanların bölgədəki, deyək, maliyyatçısıdır. Xan buna demişmiş ki, sən buğdadan və arpadan, diqqət buyurun, buğdadan və arpadan %25 ya %10 alacaqsan. Və o xan, bu buğdalar ki yığılırdı, buğdadan və arpadan alınan səhmi ki yığılırdı, indi nə qədərsə mənim babam özünə çıxacaqdı, burada götürəcəkdi özünə, nə qədərin xana deyəcəkdi ki, belə almışam, ondan xan öz payını götürürdü, nə qədər şah istirdi, verirdi onu. Mən əgər iştibar edirəm, %10'dur. Bəlkə də %5'də 1. Eşitdiyim dəqiq indi yadıma gəlmir, fikirəm deyiblər ki, 5 çuvaldan 1 çuval yetişirdi xana. Yəni 20%, %20. Əgər iştibah eləməsəm beləsidir. Bəlkə iştibah eləyəcəm. Amma %10 da eşitmişəm buna görə. İndi bu bunun aldığı maliyyat idi. Yəni %10 ya %20 maliyyat var imiş. Bu maliyyat 2 dana maddiyə, 2 dana hasıla tuturmuş, bir buğda, bir arpa. Bunlar gedirdilər, yığışırdı xanın əlinə. Xan da bunu öz payını götürəndən sonra burada %2, %5, %3 hər neçə. Bunu da göndərdi şaha. Bunlar məmləkətin hər yerinə yığılırdı və şah bununla savaş aparırdı. Nəft satmırdı, qaz satmırdı, sadirat yox idi, tolid yox idi, sənəti tolid yox idi. Əkinci bir adamlar da qoyun saxlayırdılar və əkin edirdilər. Ayrı bir şey yox idi. Bəzilər fərş toxurdu, bəzilər parça. Bu çox az, yəni sənəti bir məmləkət deyildi hər halda. Sənətdə bilirsiniz, taza roşd. Hələ feilən İran sənət ilə keçinə bilməz. Yəni bu günləri deyək ki, İran nəfti əlindən alaq, qazı alından alaq ki, inşallah ərəblər müstəqil olacaqlar. Əl-Əhvaz-ül-Ərəbiyyə, Əl-Əhvaz-ül-Ərəbiyyə müstəqil olacaq. Müstəqil olsa nəfti əlinə alandan sonra, qazı əlinə alandan sonra bu İran, qalan İran. Ki deyək, hələ qalsa biz ki, onda noxud əlimizə şey eləyəcək ki, biz də vətənimizi müstəqil eləyəcəyik, o birisi millətlər də müstəqil eləyəcəklər vətənləri. Bu halda görək ki, məsələn, bir dana dövlət siz fərz edin ki, bu istəyir maliyyatla keçinin. Hangi maliyyatla? Tolid yoxdur burada. Yəni, indi İranda tolid yoxdur bu günləri. Nə ilə keçinəcək? İndi deyin ki, məsələn, məsrəfdən maliyyat alır İran. Qacar zamanında məsrəfdən maliyyat almazdılar. Yəni millət gedir, məsələn, ət alır, çörək alır, buğda alır, nə bilim, un alır, paltar alır, başmaq alır, ləbədar alır, kravat alır, maşın alır, filan alır, ev alır, eşik alır. Bunlara maliyyat verməzdilər. Diqqət buyurun, maliyyat bunlara gəlməzdi. Qacar dövründə maliyyat mənbə-i dəramədi dövlət, dövlətin gəlir qaynaqları buğda və arpa imiş. Bəlkə deyirlər ki, xaricədən gələn cinslər ya xariciyə gedən cinslərdən də alarmış. Yəni, gümrük maliyyatı. Ondan sonra bir şey yox idi. Bu vəziyyətdə Qacar dövləti 30 il savaşı. Və Qacar dövləti deyəndə, dostlar, diqqət buyurun. Qacar dövləti bir dana dövlət deyil. Yəni, adı Məmaliki Məhrusədir. Məmaliki Məhrusi Qacardır. Burada məmalik deyəndə bir dana məmləkət yoxdur. Neçə dana məmləkət var? Burada görürsünüz ki, bir dana ordu yoxdur. Çünki hər məmləkət özünün ordusu olmalıdır. Mərkəzdə Qacar padişahı ki, Tehranı paytaxt seçibdir. Tehran farsların deyil, Tehran bizimdir. Əslən, bunun bəhsi yoxdur. Tehran bizim qurduğumuz şəhərdir. Türk şəhəridir. İndi də cəmiyyətin çoxu türkdür. O zaman da türk idi, indi də türkdür. İndi bu Qacar qurduğu
torpaq, deyək ki, Azərbaycan torpağı məmləkəti, Ərəbistan məmləkəti, Türkmənistan, Türkmən səhra bugünkü cənubi ya güney Türkmən və o birisi məmləkətlər. Bunlara diqqət edin. Hər neçə ki məmləkət var. Bunlara diqqət edin, görürsünüz ki, hara savaşıb Rusiya ilə? Xorasan savaşıbdır? Yox. Əl-Əhvaz oradan adam göndəribdi bura savaşmağa? Yox. O birisi dövlətlər? Yox. Kim savaşıbdı? Azərbaycan. Görürsünüz ki, Şahzadə Abbas Mirza dediyimiz cavan, Qacarlardan. Görürsünüz ki, bu adam fəqət Azərbaycan qoşununun başındadır. Yəni burada Xorasan qoşunu, Kürdistan qoşunu, Loristan qoşunu, Ərəbistan qoşunu, Bəluçistan qoşunu yoxdur. Bəlkə hərəsi bir 3-5 adam göndəribdi. Pul göndərirmişlər, silah göndərirmişlər, unzat falan yemaqda, sərbaz yeri orada savaşır daldan. Bəlkə onlar göndərirmişlər bir şey, amma o həddə. Amma burada qoşunun %99-u türkdür. Və bu Azərbaycan türkləridirlər. O taylı bu taylı. Azərbaycanın o tay bu tayı yoxdur. Azərbaycan dediğiniz o tay bu tayı yoxdur. Dostlar, bir dənə video paylaşırlar panfarslar ki, bir dənə Bakıda bir nəfər deyir ki, bu yalandır ki, tarixdə Azərbaycan. Əslində biz heç vaxt deməmişik, Azərbaycan adında bir dövlət var. Mən indi dedim, dövlətlər necə qururlar? Ailə adına gələr, qəbilə adına gələr. Həxamənişilər, Sasanilər, Ömərilər, Əbbasilər, Qəznəvilər, Səlcuqilər, Osmanilər, Ağqoyunlular, Qərəqoyunlular, Zəndilər, Əfşarlar, Qacarlar, Pəhləvilər, Mollalar. Diqqət buyurursunuz. Yəni, bunu diqqət buyurun. Heç vaxt tarixdə Azərbaycan adına dövlət yoxdur. Azərbaycanlılar, Azərbaycanlı türklərin qurduğu dövlətlər var, imperatorluqlar var. Brainwash olmayaq, feylən biri dedi, aydad. Baxaq görək ki, dünyada hökumətlər necə olar? Adam bir dana düz söz deyir, Azərbaycan adına bir dövlət qurulmayıbdır. Amma Azərbaycanı qoruyan dövlət 30 il savaşıbdır. Arazdan ikiyə bölünüblər ha. Əlbəttə, diqqət buyurun, bu 30 il savaş Ermənistan da bunun içindədir. Gürcüstan da bunun içindədir. Yəni Azərbaycan savaşıb. Amma Azərbaycan tək Quzey Azərbaycan üçün savaşmayıbdır. O torpaqlar ki, Qacarlar almışdılar, onları saxlamaq üçün savaşıbdır. Abbas Mirza fəqət deməyək ki, Bakı ya, Şirvan ya filan üçün. Yox, yox, yox. Gürcüstandan tutdu gəldi buracan. Bunları savaşıbdır. Bunların hamısını savaşıbdır. Dedim, siyasət də savaşın davamıdır. Baxın, diqqət buyurun. Görürsünüz ki, Ruslar güc sıxırlar, Ermənilər xiyanət edirlər, Gürcülər də xiyanət edirlər. Bunda Gürcülər də xiyanət edirlər. Yəni, rəsmən bu erməniləri tək görmüyor. Gürcülər imperatora, Rus imperatoruna yüzlər cənnamə yazıblar. Onlar il uzunluğunda namə yazıblar. Dərxast ediblər ki, gəlin bizi türklərin qoltuğunun altından çıxadın. Çünki biz Məsihi yox, onlar müsəlmandırlar, bizə zülm olur. Bizim gərək başımız üstündə bir Məsihi dövlət ola. Və deyirlər, bunlar Qriqor olublar, yəni Rus Məsihisidirlər. Bunlar İtaliya, Rum, Yunan Məsihiyyətinə qoşulmayıblar. Onun üçün də bu tərəfdən köməklik istəməyiblər. Gediblər, Ruslardan köməklik istəyiblər, Ruslar da xiyanət ediblər, ermənilər xiyanət ediblər, Azərbaycanın da içində xain az olmayıbdır, türklərin də içində həm elə bir günləri onlar söyüş verirlər, onların bir tədad xaindir. Bilmir, milli mənafeyi, türkün milli mənafeyini düşünmür. Onun biraz günahı bizdədir, biraz da sistemin olmur. Biz gərək o qədər güclü danışaq, o qədər güclü brainwashları silaq, o yarılmış mesajları beynimizdə qazılmış mesajları şiraq və onların yerinə bir sistem yaradıq. Hər halda bu İran məsələsi, İranın cəhəli olmaq məsələsini göstərdim və Qacarları dedim ki, savaşıblar, bu torpaqları alıblar. Burada bir hökuməti Məhrusi Qacar qurulubdur və bu hökumət 100 neçə il davam tapıbdır və bu hökumət
Diqqət buyurun. Bu da bir məsələ, bunu da deyim. Heç vaxt inqilabların dalısında tövsəə gəlməz. Tövsəə uzun sülh içində düşər. Bunu biz öz tariximizə baxanda